İndi isə məntiq xətaları haqqında danışacağam. Ümumiyyətlə, məntiq xətası nədir, məntiq xətaları hansılardır? Məntiq xətası odur ki, insan bəzən olur ki, yanlış düşünür. Yəni, məntiqsiz bir fikir, əsassız bir mühakimə irəli sürür ki, biz buna məntiq xətası deyirik. Yəni, olur da, yəni, bəzən deyirsiniz, çox məntiqsiz danışırsan. Yəni, məntiqsiz danışmaq məntiq xətasına yol vermək, əsassız mühakimələr irəli sürmək deməkdir. Məntiq xətaları hansılardır? Həddən artıq ümumiləşdirmək, özünü bənzətmək, cəmiyyət tərəfindən qəbul edilmək, şəxsi qərəzlik, boş adam, çox mənalı danışmaq, sirkulyar arqument. İndi istəyirəm ki, bir-bir danışım. Bunlardan biri həddən artıq ümumiləşdirmədir. Həddən artıq ümumiləşdirmə odur ki, bir-iki nümunəni bütün qrupa aid etmək düşüncəsi. Məsələn, gedirsiniz rayona. Alma ağacı görürsünüz. Əlinizi atdınız, bir dənə alma dərdiniz. Bəxtinizdən, sizin də bəxtinizdən. Gəldi, bu da çıxdı, alma qurtdu. Belə bir dişləmə alırsınız ki, görürsünüz, qurtdu, çıxdı. Atırsınız yerə, deyirsiniz ki, bu alma ağacının üstündəki bütün almalar qurtdudur. Yəni, nə bilirsən qurtdudur? Birini dərmisən, o boyda almanın hamısına necə deyə bilərsən ki, qurtdudur? Yəni, bir xüsusiyyəti çox şeyə aid eləyəndə bu olur, həddən artıq ümumiləşdirmə. Və yaxud da, belə deyək, müəllim sinifə daxil olur, görür ki, iki uşaq ayaq üstədiyindən partanın üstünə çıxıb, kağızı cırır, yumruyu batır ora-bura. İki uşaq. Müəllim deyir ki, bu sinifin bütün uşaqları dəcəldir. Hamısı başa bəladır. Hamımız başa bəlasız. Yəni, müəllim burada neynir? O iki uşağa aid olan xüsusiyyəti, bir-iki uşağa aid olan xüsusiyyəti bütün sinifə aid edir. Bəzən olur, yolla gedirsiniz piyada, yağış tökür göydən, hər yer su. Böyrdən də bir maşın gedir, nətər suyu vurursa, bütün üstünüz palçıq olur. Deyirsiniz ki, bütün sürücülər belədir, bax, məsuliyyətsiz. Özü oturub isti maşında, özləri oturub isti maşında. Nə vecinə? Bütün sürücülər belə məsuliyyətsizdir. Yəqin ki, olub da. Yəni, bir nəfər bunu elədirsə, başqa sürücünün nə günahı var? O, gəlinlər var, qaynanadan zülüm görən gəlinlər. Öz qaynanası incidəndə deyir ki, Allah bütün qaynaların başına daş salsın, hamısı belədir, hamısı gəlinə zülüm eləyir. Yəni, sənin qaynanan bunu eləyibsə, başqa qaynanan nə günahı var? Yəni, bir-iki adama aid olan xüsusiyyəti hamıya aid etmək, bir-iki əşyaya aid edilən fikri bütün əşyalara aid eləmək nədir? Həddən artıq ümumiləşdirmə məntiq xətasıdır. Özünü bənzətmək. Bir şeyə hörmət edilən şəxs inanırsa, deməli, bu doğrudur düşüncəsi. Məsələn, deyək ki, tanınmış bir adam nəsə eləyir. Özünü bənzətməkdə özünü bir adama bənzədirsən. Məsələn, deyək ki, Cristiano Ronaldo, futbolçu. Uşaq ona pərəstiş eləyir, xoşu gəlir ondan. Həm də görür ki, bütün dünya onu tanıyır da, çox adam onu sevir. Cristiano Ronaldo saçını sarı rəngə boyadır. Uşaq deyir ki, o sevimli insandır, hamı onu çox istəyir, tanınmışdır. O bunu eləyirsə, deməli, yaxşı şeydir. Tez mən də gedim, saçımı sarı rəngə boyayım. Yəni, əgər belə fikirləşirsə, bu olacaq özünü bənzətmək məntiq xətası. Niyə? Mənə bu yaraşar deyə yox, mən bunu özüm doğrudan da istəyirəm deyə yox ha. Ronaldo bunu edir deyə mən də edirəm düşüncəsi var. Və yaxud da deyək ki, tanınmış müğənniləri reklamlara çəkirlər də, özünüz də bilirsiniz. Müğənni olsun, aktrisalar olsun. Məsələn, bir türk aktrisa var, Tuğba Büyüküstün. Pantini reklam edir. Deyək ki, mən Tuğba Büyüküstünü sevirəm də, onun üçün onlarına həvəslə baxıram. Mən əgər düşünürəmsə ki, Tuğba bunu reklam edirsə, deməli, bu yaxşı şampundur. Pantin şampununu reklam edir. Deməli, bu yaxşı şampundur. Sırf Tuğba bunu reklam elədiyinə görə, deməli, bu yaxşıdır. Qaçım, gedim, tez ondan alım. Yəni, belə bir şey düşünürəmsə, bu özünü bənzətməkdir. Və yaxud da deyək ki, uşaqlar bilirsiniz də, ibtidai sinif müəllimlərini çox istəyirlər. Hə, Lamiyə öz müəlliminə baxır, görür ki, müəlliməsi saçını yuxardan yığıb. Evə çatan kimi anasına deyir ki, tez ol, mənim saçımı yuxardan yığ. Anası deyir ki, qızım, sənin saçın yoxdur, axı çox qısadır, necə yığım, deyir, yığ. Yəni, görsünüz, heç onun saçı yoxdur yığmaq, amma nə var, nə var, müəlliməsi yığıb deyir ki, mən də onu eləməliyim. Deməli, sevilən, hörmət edilən bir şəxs bunu edirsə, deməli, yaxşıdır. O, həmişə deyirlər, filan kəs özünü atsa, sən də özü atasın. Bax,
həmin nümunədir də, o filankəsi o qədər istəyir ki, o özünü atsa, qaçıb bu da atacaq. Yəni, o dərəcə. Buna nə deyilir? Özünü bənzətmək məntiq xətası. Yox, əgər məsələn, sırf öz əsaslandırması olsa, tutalım ki, bax, məktəbimizin ən məşhur qızı voleybolla məşğul olur. Əgər desə ki, o məşhurdur, o seviləndir deyə mən də tez voleybolla məşğul olmalıyam, o məşğul olur deyə mən də olmalıyam desə, bu olacaq məntiq xətası. Özünü bənzətmək məntiq xətası. Bəs nə desə bu xəta olmaz? Əgər desə ki, mən isə gimnastikanı sevirəm və müəllimim də gimnastika ilə məşğul olmağı məsləhət eləyir. Deməli, gimnastika ilə məşğul olmalıyam. Əgər bunun öz şəxsi fikri varsa, nə olsun ki, o filan kəs voleybolla məşğul, mən gimnastikaya getmək istəyirəm, buna marağım var deyirsə, burada məntiq xətası olmazdır.